bu tarixin mürəffəi ali baş komandanımızdır. Ee, onun üzərində ən böyük vəzifə, ən böyük yük bu gün birlik nədir və o bu yükün altından çıxır və bu vəzifəni yerinə yetirir. Biz də hər birimiz vətəndaş olaraq burada bax bu gün verilistə işte, qonaq olan hər birin milli azadlıq hərəkətində böyük bir rolu var. Hamısı gəncliyinin ən erkən vaxtından orada bütövləşib, orada belə deyək, möhkəmlənibdi və bugünkü günləri görmək Onlar üçün çox böyük sevincdir. Bu sevinci bəxş edən insanlara əlbəttə ki, təşəkkür düşür. Bu gün İlham Əliyev tək Azərbaycanda, yox ümumiyyətlə regionda, bəlkə də dünyada rəqibsiz bir lider olduğunu göstərdi. Həm mükəmməl söylədiyimiz kimi cəfpədə uğurlarımız, diplomatiyada uğurlarımız və s. Biz bu gün hamımız deyirik cəfpədə olaq. İstəyirik əsgərlərə kömək eləyək, sovqat aparaq, yanında olaq. Azərbaycan ordusunun maddi-texniki baxımdan heç nə ehtiyacı yoxdur, bircə şeydən başqa. Əgər Azərbaycana orduya, ölkə başçısına kömək eləmək istəyiriksə, koronavirusdan qorunmaq, ikinci cəphəni açmımaq, həkimlərimizin işini artırmımaq. Bu gün həkimlərimiz ön cəfədə yaralı gələn əskərlərimizin, zabitlərimizin yanındadır. Heç olmasa onu düşünək, qaydalara əməl eləyək və bu bizim ən böyük köməyimiz olar.